Azərbaycanın şimal qapıları sayılan Samur buraxılış məntəqəsindəyik. Bəli, Azərbaycan-Rusiya sərhədinin sıfırıncı nöqtəsində. Hazırda olduğumuz məkanın o hissəsi, arxamda olduğu hissə Rusiya Federasiyasının ərazisidir. Bugünkü reportajımızda sizə Rusiya Federasiyası ərazisindən ölkəmizə qaytarılan 250 Azərbaycanlıdan danışacağıq. Bəli, bildiyiniz kimi Rusiya Federasiyasının sərhədyanı bölgəsində yerləşən Məhərrəmkənd rayonunun Kullar kəndində saxlanılan, onlara orada şərait yaradılan 250 Azərbaycanlımız artıq bugün vətənə qaytarılır. Onların vətənə qaytarılma prosesi ilə sizi tanış edəcəyik və qeyd etmək istəyirəm ki, həmin vətəndaşlarımız Azərbaycan tərəfdə hazırlanmış, quraşdırılmış xüsusi çadırlarda karantin müddətini keçdikdən sonra test verərək daha sonra öz evlərinə göndəriləcəklər. Bəli, nə az, nə çox. Düz 250 qanı qanımızdan, canı canımızdan olan soydaşımız. Onlar artıq xeyli vaxtı koronavirus pandemiyasının dünyada və ölkəmizdə yaratdığı xüsusi vəziyyətlə əlaqədar sərhədin o tayında, daha dəqiq desək, şimal qonşumuz olan Rusiyanın ərazisində qalaraq vətənə qayıda bilmirdilər. Bugün onlar dövlətimiz tərəfindən öz ata-baba torpaqlarını gətirildi. Həm yerlilərimiz avtobuslar vasitəsilə növbəli şəkildə qruplarla sərhəddən keçirildilər. Artıq həm yerlilərimiz vətəndədirlər və Azərbaycan tərəfdədirlər və hazırda olduğumuz məkan piyada keçid xəttidir. Burada gördüyünüz kimi Dövlət Sərhəd Xidmətinin və gömlək əməkdaşları tərəfindən vətəndaşlarımızın termometriyası aparılır. Onların hərarəti ölçüldüyüdən sonra vətəndaşlarımız artıq piyada keçid xəttinin digər hissəsinə, pasportların yoxlanılması hissəsinə keçirlər. Orada da pasportlar yoxlanıldıqdan sonra vətəndaşların əşyaları, onların bagajı yoxlanılır gömlük xidmət tərəfindən. Daha sonra isə həmin vətəndaşlarımız, həm yerlilərimiz göndərilirlər Fövqəldə Hallar Nazirliyinin xüsusi quraşdırdığı, xüsusi hazırladığı çadırlara, harada ki, həm yerlərimizdən test götürüləcək və onlar bir həftə müddətinə həmin çadırlarda qalacaqlar. Bir həftədən sonra növbəti testi verdikdən sonra isə vətəndaşlarımızı artıq öz evlərinə göndərəcəklər. Hərarət ölçüldü. İndi isə vətəndaşlarımız yollanır pasportların yoxlanılmasına. Yük və əşyalara gömrük başlıq keçirildikdən sonra isə hər kəs aparırlar koronavirus testi verməyə. Tibbi ərazi bölmələrinin İdarə Etmə Birliyi və Fövqəladə Hallar Nazirliyinin ixtisaslaşmış və peşəkar həkimləri tərəfindən ölkəyə gətirilən vətəndaşlarımızın növbəti dəfə hərarəti ölçülür və COVID-19 testi götürülür. Hər kəsdən tək-tək yaxmalar götürüldükdən sonra isə hamı yollanır düşərgəyə. Bura Fövqəladə Hallar Nazirliyinin ölkəyə gətirilən soydaşlarımızı müvəqqəti qonaq etmək üçün saldığı düşərgədir. Nazirliyin əməkdaşları və mülki müdafiə qoşunlarının şəxsi heyəti burada onlar üçün hər bir şəraiti qurur. İstər zabit, istərsə də əsir heyəti öz soydaşlarına sevərək xidmət edir. İndi isə nahar vaxtıdır. İnsanlarımızın simasında yorğunluqla yanaşı həm də qürur, sevinç hissəsi olunur. Prezidentimiz sağ olsun, hamısını idarə elədi. İnsanlar sağ olsun, razıyıq, şükür, razıyıq. Minnətdaram, uçurlar, hamısı hər şey yaxşıdır, hər şey komfortdur. Fevqəladə Hallar Nazirliyi, baxır, yaxşıdır oradadır. Yeməyimiz də yaxşıdır orada, özümüzkilər ancaq, minnətdaram.
Sağ ol. Çok güzel, çok güzel imamımız, çok güzel şeraitimiz var. Oraya bakandan etrafı bura vətəndir. Bura elbette ki. Güzeldi. Mən şükür edirəm yine. Birinci növbədə Allahıma, ikinci növbədə prezidentime təşəkkür edirəm. Mehriban xanıma da təşəkkür edirəm. Bizə belə bir şərait yarattı. Çıxıb gəldi öz vətənimizə. Çox sağ olsunlar ki, bizi nəzərə alıb belə bir şərait yaradıb vətənə döndürdülər. Epidemiya dövründə vətənə qayıtmaq özü şərait deyilmi? Bəli, artıq reportajımızın sonuna yaxınlaşırıq. Nahar yeməyindən sonra soydaşlarımız bu çadırlara yerləşdilər. Burada 1500'e yaxın insanın yerleştirilmesi için çadırlar qurulub ve əlavə ehtiyat düşergede yaradılıb ki, indi çadırlardan birine daxil olmak istedim, buradaki şəraitlə tanış olaq. Gördüğünüz kimi 5 nəfərlik çarpayı var, masa var, ondan sonra eşyaları koymak için xüsusi dolab var ve en esası isti yay günlerini nəzərə alaraq, həm yerlilerimizin burada rahat, məskunlaşması üçün bir həftə müddətində, bir həftə karantin müddətini burada rahat şəkildə keçirmələri üçün xüsusi soyuducu vasitələr təşkil olunub, quraşdırılıb. Bəli, qeyd etmək istəyirəm ki, təkcə bu çadır deyil, bir neçə belə çadırlar var, hansında ki, artıq qismən bəzi vətəndaşlarımız yerləşdiriliblər. Xatırladaq ki, karantin müddəti bitdikdən sonra test nəticələri negativ çıxan şəxslər evlərinə, öz ailələrinin yanına göndəriləcəklər. Bəli, bu da son. Sizə valideyn-övlad münasibətlərinin bariz nümunəsini təqdim etdik. Hazırki vəziyyətdə valideyn məsuliyyəti dövlətin üzərinə düşür və o öz övladına, yəni vətəndaşına artıqlaması ilə qayğı göstərir və onun dərdinə şərik olur. O ki, qaldı övladın üstünə düşən vəzifəyə, ümid edirik ki, Azərbaycan vətəndaşlarının hər biri öz valideyni olan dövlətinə xeyirli övlad olacaq. Biz birlikdə güclüyük.